Hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Velo Extreme efirdəyik. Bugünkü buraxılışda seçilmiş bir neçə velosipedin xüsusiyyətlərindən danışacağıq. Bu işdə bizə həmişə olduğu kimi Məmməd Usta kömək eləyəcək. Hoş gəlmisən. Hoş gəlmisiniz. İlk velosipedimiz Specialized brendinə məxsus şosa velosipedidir və məlumat üçün bildirim ki, əziz tamaşaçılar, Azərbaycanda Specialized brendinin rəsmi satış ünvanı Velo Leader mağazasıdır və siz də həm Specialized, həm də Trek velosipedlərini velo liderdən əldə eləyə bilərsiz. Və ilk istiram bu velosipeddən danışaq Məmmədusta. Hiss olunur ki, ən son texnologiya yeniliklərdən istifadə edilərək hazırlanıb. Bu velosipedin digər velosipedlərdən fərqləndirən xüsusiyyətləri çoxdur. Səfərlərimizə triatlon üçün nəzərdə tutulub. Bu idman növü də artıq Azərbaycanda inkişaf eləyir. Çox sevindirici haldır ki, xanımlarımız da, bəylərimiz də bu idmana maraq göstərir. Və məlumat üçün bildirim ki, triatlon idmanında həm velosiped sürmək, həm üzgüçülük, həm də qaçış nəzərdə tutulur. Məhəmmədusta, mən istəyirəm indi bu velosipedin xüsusiyyətləri nədən ibarətdir? Bütün, yəni həm çəkisi, oturucu sistemi, diski, əyləci, yəni nə varsa hamısından ətraflı məlumat verəyik ki, izleyen tamaşaçılar da öyrənsinlər. Buyurun. İlk növbədə e, velosiped triatlon üçün nəzərdə tutulur, dediyimiz kimi. E, triatlon üçün nəzərdə tutubsa, velosipedin çəkisi az olmalıdır. Çünki triatlonda məsafə uzun olur, 120, 150, 180 kilometr məsafəli olur. Çərçivəsi karbondan ibarətdir. Son texnologiya yeniliklər istifadə olunub bu çərçivədə. Çərçivə sırf aerodinamika üçün nəzərdə tutulub, yəni hava küləyi kəsmək üçün enerji sərfiyatı daha az olsun deyə. Məncə bu velosipedin istehsal olunması və Bakıda sürmək daha idealdır, çünki Bakı küləklər şəhəridir. Yəni demək olar ki, hər gün küləyin arasındaşıırıq, velosiped sürməyi bizim üçün çətinlik yaradır küləklə havalarda və bu baxımdan bu velosipedin bizim şəhər üçün üstünlükləri çoxdur. Hər boya, hər ölçüyə uyğun, tənzimlənə bilən ayar aparıb mövcuddur. Məsələn 1.75 boyda bir idmançımızdır, onun boyuna uyğun ayar aparı tənzimlənə bilər. Aha, yəni artıq bunun S, M, L variantları fərqli ölçüləri olur. S, M, L ölçüdə olur. Amma ə, uzunluq olaraq, məsələn, ayra barın hündürlüyü və uzunluğu, ə, qolların dirsəklərin düzgün oturulma qaydaları tənzimlənməyib olur. Sistemi Shimano Ultegra 2 sistemidir. Yəni elektro sistemdir. Sürətlər keçir, yəni knopka vasitəsilə, aha, bir düymə ilə, hə? bir düymə ilə sürətlər bu zür Vəziyyət də dəhşət. Aha. Maşallah, artıq biz telefonlarda və digər texnika avadanlıqlarda ən son texnologiya yenilikləri görürük. Bunlara da daha çox görməyə alışmışıq. Sən demə, artıq velosipeddə də bir düymə ilə ötrücünü dəyişmək olar. Yəni bir az inşaf edəndən sonra bir düymənə biz A nöqtəsindən B nöqtəsinə <laughs> də gələ <gedə> biləcəyik. <gülüyor> <gülüyor> Maşallah. Diskləri də həmçinin karbondan ibarətdir. E, Roval brendinə aid ə karbon yüngülləşmiş və ayrıca spitsa ilə məxsus, ıı, sırf havani kəsmək üçün yəni spitsalardan ibarətdir. Ələç sistemi hidravlik TRP brendinə aid. Hidravlik ələç sistemi var. Arxa keçirici Shimano Ultegra 8050 rəqəmi ilə tanır. Krank seti Ultegra 8000 modeldir. Arxa ulduzu da 8050 modeldir. Ultegra Tulqaları Rovalan DTSV 038 modeldir. Bunlar hamsa yəni, yüngülləşdirilmiş ehtiyat çələridir. Aha, çox gözəldir. Çəkisi nə qədər olar bunun? Çəkisi təxmini 9 kq. Bir barmaqla qaldırmaq mümkündür. Əla. Və bu bakdan nə kimi istifadə edə bilərik? O bak həm bizə aerodinamikaya kömək eləyir, həm də ki su başçoku olaraq. Bəyəxdiyim kimi 150-180 km məsafə qət eləyəndə e, sudan istifadə eləmək lazımdı idməcə. O izdan ora su çox gizlədilib, elə deyək, çox səliqəli formada gizlədilib. Neçə litrdir? 3 litr. 3 litr su bəqı var və biz bundan bu boru vasitəsilə rahatlığını istifadə edə bilərik. Eyni zamanda burada, desən, orada da, cibimiz ha? var. Bəli, Velospeş ön nəzərdə tutulmuş, məsələn, xırda avadanlıqlar, açarlar e, yerləşdirmək olar. Çox vaxt mənə də sual verirlər ki, bu velosipedin qiyməti niyə belə bahadır? Yəni bunun özəlliyi nədən ibarətdir? Çünki belə baxanda gözlə görünmür. Bütün velosipedlər kimi bunun da iki təkəri var, sükanı var, oturacağı var. Yəni nədir də bu velosipedlə digər velosipedlərdən fərqləndirən cəhət. Biz bu buraxılışda bütün detallarından danışdıq, özəlliklərindən danışdıq. Bu sualı mənə verənlər bu buraxılışdan davunu öyrənə bilərlər. Velosiped əsas düzdür, yəni iki təkəri var, pedalı fırladırsan, yəni bu da gedir, digər velosipedlər də gedir. Yəni əsas fərqləndirən nədir? Son texnoloji yeniliklər də istifadə olunub, yəni istehsal olunur. Adə çərçivəsi adə, yəni xüsusi istehsalı olur, onun xüsusi testləri keçir. Hələ kameralarında velosipedlər e, test olunur. Əyləc sistemləri də məsələn adə e, rotorlar belə deyilə adlanır. Rotorların xüsusi materiallardan istifadə olunmasıdır. Əyləc pedləri də fərqlənir bunlarda. Məsələn, organiklər olur, metalı olur, bunlardakı hamsı təsir eləyir. Sistemləri elektron olan var, daha müasir batareykanla işləyənlər də Yəni bunlar hamsa yəni fərqləndirir. İdmançılara məsələn yarışlarda birinci yerə çıxmaq üçün kömək olur. Bəli. E, Sərf idmançı məşq eləməyinə yox, velosiped özüdə istifadə etdiyi velosipedi buna kömək eləməlidir. Bəli. Yəni, Bir-birlərini istəyə bilməlidir, dəstəkləməlidir. Bəli. Bu velosipedi yalnız Velo Leader mağazasından əldə edə bilərsiniz.